Azərbaycanla Rusiya arasında imzalanmış sənədlər mübadilə olundu. Dövlət başçıları mətbuata bəyanatla çıxış etdilər. Ermənistandan növbəti təxribat, mövqələrimiz üzərində kəşfiyyat uçuşlarına cəhd edildi. Oğuz-Qəbələ-Bakı su kəmərində yenə qəza, paytaxtın əksər rayonlarında suyun verilməsində fasilə yarandı. Avqustun 22-si dən başlayaraq suyun verilməsi rejimi bərpa olunacaq. Universitet yataqxanaları yeni tədris ilinə hazırdır mı? İTV Xəbər araşdırdı. Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 18 buraxılışı ilə studiyada Aysel Məmmətlidir. Prezident İlham Əliyevin Rusiya prezidenti Vladimir Putinlə məhdud tərkibdə görüşü keçirilib. Dövlət başçısı bildirib ki, Azərbaycan Rusiyayla qarşılıqlı fəaliyyətin səviyyəsindən çox məmnundur. Ölkələr arasında həm siyasi, həm də iqtisadi sahədə müsbət dinamika, yaxşı rəqəmlər müşahidə olunur. Daha sonra prezidentlərin geniş tərkibdə görüşü baş tutub. Bundan başqa, Azərbaycanla Rusiya arasında imzalanan sənədlərin prezident İlham Əliyevin və Vladimir Putinin iştirakı ilə mübadilə mərasimi keçirilib. Həmçinin prezidentlər mətbuata bəyanatlarla çıxış ediblər. Detallı şəkildə eyni zamanda xüsusi bizim həm hökumətlər arası münasibətlər baxımından, eyni zamanda regional nəqliyyat dəhliz baxımından önəmli olan məsələləri müzakirə etdik. Həm Azərbaycan Respublikasında dəmir yolu və eyni zamanda istiqamət üzrə işlər gedir və Cənub-Şimal, Şimal-Cənub istiqamətində biz, məsələn, hal-hazırda bu Şimal-Cənub dəhlizin dəmir yolu istiqamətində olan işlərimiz var ki, onun tam şəkildə onun tutumu və keçirici qabiliyyətini artıra bilə və beləliklə biz 15 milyon tondan yuxarı olan bir yükü, hətta 30 milyon tona qədər yükün daşınması və keçirici qabiliyyətinin təmin olunması üçün işlər görürük. Və bu baxımdan həm Rusiya Federasiyası, həm Azərbaycanda, həm də ki, bu dəhlizin digər iştirakçıları da ortaq səy ilə bu istiqamət işləri davam etdirəcəklər. Eyni zamanda vurğulamalıyam ki, il ərzində biz artıq ən azından haradasa 120 milyon dollar ekvivalentində olan məbləği nəzərdə tutmuşuq və bu dəmir yolu sahəsinin müasirləşdirilməsi üçün də vəsait ayırdıq ki, tam şəkildə onun keçirici qabiliyyətini artıra bilək. Fevral ayında əlavə Rusiya istehsalı vaqonların istehsalatı ilə bağlı olan sazişini imzaladı və ümid edirəm ki, yəni bu vaqonlardan və hərəkət hissədən istifadə edən vətəndaşlar da bundan zövq alacaqlar. Eyni zamanda Bakı gəmi qayırma zavodu ilə Rusiya Federasiyasının müəssisələri müasir, deməli, tankerlərin istehsalına başlayacaqdır və Azov-Çernomors və eyni zamanda Xəzər dənizi dəhlizində ciddi şəkildə enerji resursların çatırılması və nəqli ilə bağlı olan böyük töfxəyə sahib olacaqdır. Eyni zamanda qarşılıqlı şəkildə Cənub-Şimal deməli dəhlizə, eyni zamanda Hind okeanına sahilinə çatmaq və bu marşrutlardan istifadə edərək qarşılıqlı fayda və qarşılıqlı marağa səbəb olacaqdır. Prezident İlham Əliyev və Rusiya prezidenti Vladimir Putin Bakı Ağşəhərdə olublar. Azərbaycanda səfərdə olan Rusiya Səhiyyə Naziri Mixail Muraşko Seçinov adına 1-ci Moskva Dövlət Tibb Universitetinin Bakı filialını ziyarət edib. Burada fəaliyyət göstərən tədris simulyasiya mərkəzində yaradılan şəraitlə tanış olan nazir endoskopiya, UZI, ginekologiya, reanimasiya, ilk yardım və təcili yardım otaqlarında robot simulyatorlar üzərində tələbələrin keçirdikləri manipulyasiyaları izləyib. В этом году будет еще
В этом году состоялся уже четвертый выпуск. Сесенов одна Москва Дәүләт Тип Университетінің Бакы филиалынан бу ил дөрдүнзі бұрақлыш олып. Дие білерем ке, хазырда тәлім яқшы темплі вә парлақ нәтижелерлі кедір. Чүнкі мәзунларын 30%-дан чоху али тәсіл сәвиясынан фәрқләнмә диплом олып. Үстәлік кейд етмек істердім ке, тәсілін кейфиеті Москвадан олан профессорларда бірге кейметләндірілер. Кейметләндірмә технологиялары тамамыйла eynidir. Вә хәтта бәзі дәрс отақларына girəndə belə yaranır ki, sanki Moskvadakı filialdasan. Filialların profesör müəllim rəhbərliyi bugün digər şehirlərlə yanaşı, akreditasiya üçün digər universitetlərin mütəxəssislərini və məzunlarını cəlb edir, bu bilikləri bölüşür. Gördüyünüz kimi, simulasiya mərkəzi ən müasir avadanlıqla təchiz olunmuşdur. Burada bizim həkimlər, tələbələr, rezidentlər robot üzrə işləyə bilirlər, öz praktik bacarıqları öyrənirlər və gələcəkdə onlar öz xəstələrə ən yüksək səviyyədə xidmət göstərə bilirlər. Və hal-hazırda bizdə 77 rezident Azərbaycan klinikalarda, 8 dənə rezident Rusiya, Amerika Birləşmiş Ştatları, Türkiyədə, Avropada təhsil alırlar. Bugün səhər saatlarında Ermənistan Silahlı Qüvvələrinə məxsus kvadrokopter Gorus rayonunun Brun yaşayış məntəqəsi istiqamətində yerləşən mövqələrindən ordumuzun üzbəüz mövqələri üzərində kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Müdafiə Nazirliyindən verilən məlumata görə bölmələrimizin sayıqlığı nəticəsində aşkar olunan pilotsuz uçuş aparatının fəaliyyətinə xüsusi texniki vasitələrlə müdaxilə olunub və ərazidən uzaqlaşdırılıb. Bir neçə gün öncə təmir edilən Oğuz-Qəbələ-Bakı su kəmərində baş verən qaza ilə bağlı Abşeron, Yasamal, Səbail, Nəsimi, Nizami, Xətai, Binəqədi, Sabunçu, Xəzər, Suraxanı, Pirallah rayonlarına, Ramanı qəsəbəsinə suyun verilməsində fasilələr yaranıb. Qazadan dəral sonra aidiyyatı qurumların əməkdaşları hadisə yerinə cəlb olunub və təmir bərpa işlərinə başlayıb. Fasiləsiz suyun verilməsi isə ayın 22-sinə dək çəkəcək. Necə eləyə bilmirik. Amma dedilər ki, magistral xəttdə avari olub. Bilmir, 2 günə, 3 günə olacaq su. Maraqlandıq, dedilər ki, haradasa iş gedir, təmir gedir deyəsən ona görə. Məcburuq, dana verməliyik, gözləməliyik. Bir neçə gün öncə təmir edilən su kəmərində yenidən qəza baş verib. Bugün səhər saatlarından etibarən Oğuz-Qəbələ-Bakı su kəmərinin paytaxtı Müşfiqabad qəsəbəsi ərazisinə keçən hissəsində təmir bərpa işləri start götürüb. Elə bu təmir bərpa işləri ilə əlaqədar da səhər saatlarından etibarən paytaxtın bəzi rayonlarına suyun verilməsində müəyyən məhdudiyyətlər yaranıb. Baş verən qəza səbəbindən növbəti dəfə paytaxtın ona yaxın rayonunda içməli suyun verilməsində fasilələr yaranıb. Oğuz, Qəbələ, Bakı su kəmərində dünən axşam saatlarında qəza hadisəsinin baş verməsi ilə bağlı Ceyranbatan Su Təhcizatı İdarəsinə məlumat daxil oldu. Həmin dəqiqədən də etibarən qəza xidməti, su kanal idarələrinin əməkdaşları hadisə yerinə gəldilər və hadisə yerində qəzanın aradan qaldırılması işlərinə başlanıldı. İdarə əməkdaşları ilə yanaşı Fövqəladə Hallar Nazirliyinin nümayəndələri də hadisə yerinə cəlb olunub. Qəza baş verdiyi borulardan suyun çəkilməsi və təmiri üçün su kəmərinin üz örtüyünün götürülməsi prosesi həyata keçirilir. Paytaxtda su məhdudiyyəti yaranan rayonlara fasiləsiz suyun nə zaman veriləcəyinə gəlincə isə öncədən elan elədiyimiz kimi ayın 21-i, avqustun 21-i axşam saatlarına qədər təmir tikinti işlərinin yekunlaşması planlaşdırılır və axşam saatlarından etibarən daha doğrusu 22-si, avqustun 22-si dən başlayaraq suyun əvvəlki rejimlə ərazilərdə müvəqqəti dayandırılan suyun verilməsini, müvəqqəti dayandırıldığı ərazilərə suyun verilməsi rejimi bərpa olunacaq. Qeyd edək ki, qəzanın nəticələrinin aradan qaldırılması yolunda təmir bərpa işləri davam etdirilir. Vurğun Mədətov, Rüfət Əliyev, İTV Xəbər. Yeni tədris ilinin başlanmasına bir aydan az vaxt qalıb. Universitetlərdə dərs ili yaxınlaşdıqca tələbələrin əsas qayğısı qalacaq yer axtarmaqdır. Qiymətləri nəzərə alaraq kirayə mənzillərlə yanaşı yataqxanalarda yer axtarmaq istəyən tələbələr də var. Bəs hansı universitetlər tələbələrini yataqxana ilə təmin edə bilir? Ümumiyyətlə, tələbə evləri yeni tədris ilinə hazırdırmı? Əməkdaşımız Lamiyənin araşdırması var. Bakı Dövlət Universiteti ən çox tələbəsi olan universitetlərdəndir. Təxminən 25 minə yaxın tələbəsi olan təhsil müəssisəsinin sadəcə bir yataqxanası mövcuddur.
Bakı Dövlət Universitetinin yataqxanası həm qız, həm oğlan tələbələr üçün fəaliyyət göstərir. 220 tələbə yerindən ibarət olan yataqxananın bir tələbə üçün aylıq ödənişi 75 manat təşkil edir. Burada tələbələr üçün hər bir şərait yaradılıb. Çamaşırxana, internet, oxuzalı, idman sahəsi, tibb məntəqəsi 24 saat təhlükəsizlik kameraları ilə təchiz olunub. Bir nəfər üçün aylıq qiymətə kommunal xərclər də daxildir. Qeydiyyat demək, avqustun son günlərindən artıq başlayacaqdır. Bəli, çünki 4-cü kurslar bildiyiniz kimi məzun bitirmişlər. İndi hal-hazırda boş yerlər var. Həm elektron, həm də ərizə formasında qəbul olunur. Orada tələbələr əsasən özləri haqqında məlumat verirlər. O araşdırılır və əsasən də bayaq da qeyd elədiyim kimi demək, əsas sosial həssas qrupa aid olan tələbələr, o cümlədən şəhid və qazi ailələrin övladları yerləşir. O da bildirildi ki, tələbə sayını nəzərə alsaq, bir yataqxana əlbəttə ki, kifayət etmir. Odur ki, hazırda yeni yataqxananın tikilməsi istiqamətində danışıqlar gedir. Yataqxana sayı çox olan ali təhsil ocaqlarından biri Tibb Universitetidir. Universitetin 5 yataqxanası var. Onlardan biri təmirə dayandırılsa da, 4-ü istifadədədir. İkisi qız, biri oğlan, biri isə əcnəbi tələbələr üçün fəaliyyət göstərir. Hal-hazırda yataqxanalarda tələbə tutumu 965 nəfərdir. Bir neçə gündür artıq yataqxanaya tələbələrin yerləşmə prosesi başlayıbdır. Demək olar ki, 15 nəfərə yaxın yuxarı kurs tələbələrə biz yerlə təmin etmişik. Birinci kurs tələbələri qeydiyyat başlayandan sonra birinci kurs tələbələrimizi də yerlə təmin edəcəyik. Haradasa 60 manatdan 120 manat civarında yataqxana haqqı qiymətlər dəyişir. 120 manat adətən bizim əcnəbi tələbələri üçündür. Əcnəbi tələbələrdə qiymətlər bir balaca yüksəkdir. Azərbaycan Dövlət Pedagoji Universitetinin nəzdində də 5 yataqxana mövcuddur. Lakin onlardan sadəcə biri tələbələrin istifadəsinə verilib. O da qız tələbələr üçün fəaliyyət göstərir. 200 nəfərə qədər tələbə yerləşdirmə imkanına malikdir və tələbələrin burada yaşaması, istirahəti, asudə vaxtlarını, yaxud da ki, dərslərini hazırlaması üçün bütün şəraitlə təmin olunubdur. Yer məhdudiyyətini nəzərə alaraq burada yalnız xanım tələbələr yerləşdirilir. ADPO-da təhsil alan əcnəbi və yerli xanım tələbələrimiz müraciət edə bilərlər. Bir tələbə üçün aylıq xidmət haqqı 85 AZN təşkil edir və tələbələr yataqxanaya müraciət eləmək üçün ərizə ilə universitet rəhbərliyinə müraciət edirlər və onların ərizələrinə baxılır və növbəli şəkildə qəbul olunurlar boş yer olduqca. Öyrəndik ki, universitetin digər 4 yataqxanasında keçmiş məcburi köçkünlər yaşayır. Azərbaycan Texnik Universitetinin yataqxanasında olduğu kimi. Son illər binalarda 124 ailə yaşayırdı. Torpaqlarımız işğaldan azad olunduqdan sonra 10 ailə öz doğma yurt yuvalarına köçürüldü. Qalan 114 ailə hazırda binalarda yaşayır. Qeyd edeyim ki, yataqxana kompleksi tamamilə yararsız vəziyyətə düşüb. Binalar heç bir yaşayış standartlarına cavab vermir. Köçürülmə prosesi tam yekunlaşdırıldıqdan sonra binaların sökülərək yenidən tikilməsi və yaxud da yenidən təmir olunması ilə bağlı qərar veriləcək. Daha sonra isə binalar, yataqxana binaları tələbələrin istifadəsinə təqdim olunacaq. Elə Azərbaycan Dövlət İqtisad Universitetində də vəziyyət eynidir. Azərbaycan Dövlət İqtisad Universitetinin isə 5 yataqxanası var. Elə hazırda o yataqxanalardan birinin qarşısındayam, amma bura tələbələr üçün istifadəyə verilməyib. Çünki hazırda burada keçmiş məcburi köçkünlər yaşayır. Onlar isə öz doğma torpaqlarına qayıtdıqdan sonra yəqin ki, yenidən tələbələrin istifadəsinə veriləcək. Amma o binaların hər biri istismar müddətini başa vurduğu üçün yenidən onların əsaslı təmirə ehtiyacı var. Paytaxtda bir neçə universitetin tələbələrinin kompakt yaşadığı yataqxana da mövcuddur. Burada qiymətlər bir qədər yüksək olsa da, yaradılan şərait müasir standartlara cavab verir. Burada toplam 700 nəfərlik yer var. Onların içində Nev və Sənaye İnstitutunda tələbələri qalır. Yataqxanada həm yerli tələbələr qala bilər, həm xarici tələbələr qala bilər. Yerli tələbələr üçün qiymətlər 220 manatdır hal-hazırda və xarici tələbələr üçün qiymətimiz 260 manatdır. Neft və Sənaye Universitetinin özünün ayrıca 320 nəfərli yataqxanası da mövcuddur. Yataqxanada 2-3 tələbənin yaşaya biləcəyi bir otaq üçün nəzərdə tutulan məbləğ 100 manatdır. Bundan başqa memarlıq və inşaat, Bakı Slavyan və Dillər Universitetinin yataqxanaları da istifadədədir. Paytaxtdan kənar ərazilərdə yerləşən Naxçıvan, Sumqayıt və Lənkəran Dövlət Universitetlərinin də yataqxanaları var. Eləcə də bu ildən Qarabağ Universitetinin yataqxanası da tələbələrin ixtiyarında olacaq. Lamiyə Xəqani qızı Emin Fərzəliyev, Namiq Ağayev, İTV Xəbər.
Son illər Azərbaycanda aqrar sığortaya marağın böyüməsi, sığortalanan təsərrüfatların sayının kəskin artması, eləcə də iqlim dəyişiklikləri nəticəsində sığorta hadisələrinin çoxalması ilə aqrar sığorta ekspertlərinə tələbat yüksəlib. Bunları nəzərə alaraq aqrar sığorta fondunda müstəqil aqrar sığorta ekspertlərinin hazırlanması üçün növbəti təlimlər keçirilib. 75-ə yaxın yerli mütəxəssisin cəlb olunduğu təlimlər risk qiymətləndirməsi, sığorta hadisəsinin araşdırılması, aqrar sığorta informasiya sistemində iş vərəqlərin yazılması kimi məsələləri əhatə eləyib. Reyestrdə 85 cəmi müstəqil ekspertimiz vardır ki, onların 68-i yerlidir, yerdə qalanı isə xarici ekspertlərdir və 68 ekspertin bitkiçilik sahəsi üzrə cəmi 40 nəfəri qeydiyyata düşübdür. Bu anlama gəlir ki, artıq 40 nəfər yerli ekspert və 16 nəfər xarici ekspert, yəni 56 nəfər bitkiçilik üzrə ekspertimiz var və onlar bu 140 min hektar ərazini qısa bir dönəmdə ekspertizasını keçirməlidirlər. Bu iş yükünü xüsusi olaraq qeyd etməliyim ki, artırır və bizim başlıca məqsədimiz yerli 40 bitkiçilik üzrə olan ekspertlərin indi sona qədər sayını 100-ə çatdıraq. Bugünkü gördüyünüz ekspertlərin əsas təlimi isə bir çox bitkiləri əhatə edir, o cümlədən taxıllardır, texniki bitkilərdir və eyni zamanda bağlar, meyvə bağları, meyvə ağaçlarının da eyni zamanda risk və zərərin qiymətləndirməsinin necə həyata keçirilməsini burada təlim verilir müxtəlif ekspertlər vasitəsilə, yəni müxtəlif müəllimlər vasitəsilə. Türkiyənin İzmir bölgəsində meşə yanğınlarının söndürülməsi istiqamətində tədbirlər davam etdirilir. Yanğınla mübarizəyə Azərbaycandan qardaş ölkəyə göndərilən amfibiya təyyarəsi də yardım edir. Ən son məlumata görə yanğın ocaqlarının əksəriyyəti nəzarət altına alınıb. Yanğınlarla əlaqədar isə 22 nəfər saxlanılıb. Türkiyədə meşə yanğınları ilə mübarizə müsbət nəticəsini verməyə başlayıb. Artıq yanğın ocaqlarının əksəriyyətini nəzarət altına almaq mümkün olub. Türkiyənin Kənd Təsərrüfatı və Meşə Naziri İbrahim Yamuklu son vəziyyətlə bağlı məlumat verib. Pərşənbə günü sabahdan bu saatə qədər 109-u orman yanğını, 138-i kırsal yanğın, 247 toplam yangına müdahale edildi. Bunlardan 241'i kontrol altına alındı. Şu an için bizi endişeye sevk edecek herhangi bir yangınımız yok. Ancak müdahalesi devam eden, enerjisi düşmüş, büyük oranda kontrol altına alınmış ya da belli oranda yarına kadar gece müdahaleleriyle iyileşmeyi sağlayacak ve bizlere de güzel haberler verecek olan sonuçları sizlerle paylaşacağımız yangınlar mevcut. Bununla belə bəzi bölgələrdə alovun qarşısını almaq hələ də mümkün olmayıb. Muğla, Manisa və Uşaqda yanğınların söndürülməsi işləri davam etdirilir. Yangın devam ediyor, daha kontrol altına alındı diyemeyiz ama dünlə kıyasladığımızda daha çok daha iyi durumdayız. Daha sönümləndi. Şu anda neredeyse belli bir bölgədə bir alana biraz daha sıkıştırıldı. Yangınlara qurudan ve havadan müdaxilə edilir. Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiye'de güclü meşə yangınları ile mübarizə tədbirlərinə köməklik göstərilməsi məqsədilə qardaş ölkəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin amfibiya təyyarəsi de yangın söndürmə əməliyyatını davam etdirir. Ötən gün ərzində Moğla Ola istiqamətində fəaliyyət göstərən təyyarə 12 dəfə su boşaltma əməliyyatı yerinə yetirməklə meşədəki yanğın ocaqlarına ümumilikdə 114 ton su döküb. Türkiyənin Ədliyyə Naziri Yılmaz Tunç, Aydın, Moğla, İzmir, Manisa, Tunceli, Bolu və Uşaqdakı meşə yanğınları ilə əlaqədar 22 nəfərin saxlanıldığını bildirib. Onlardan 9-unun həbsinə qərar verilib. Daha iyi düşbəlinin axtarışları isə davam etdirilir. Və sonda Səudiyyə Ərəbistanından olan video oyun həvəskarı bir monitora 400-dən çox oyun konsolu qoşaraq Guinness-in rekordlar kitabına düşüb. Rekord vuran oyunçunun həm də zəngin video oyun kolleksiyası var. Kolleksiyada mühüm yeri ötən əsrin 80-90-cı illərində populyar olan retro və klassik oyunlar tutur. Thank you.
hörmətli tamaşaçılar, bu saata verəcəyimiz ən son informasiyalar bunlar idi. Sağ olun, salamat qalın.